Əziz dostlar, mən şairə 50 sənəm Borçalı. Borçalı mahalında doğulsam da, qara papaq türk qızı olsam da, Azərbaycanımızın hər bir göyşəsini çox sevirəm. Və bugün Yardımlı rayonuna yazdığım şeiri bütün yardımlılara, bütün yardımlıdan olan şair dostlarıma həsr edirəm. Yardımlı. Təkdam şəlaləsi körək nəğmədir. Səpilir ruhuma hey sətir sətir. Bu iman ətirli torpağa xətir. Hər gün çiçəkləyir söz yardımlıda. Xəyalım özümdən alıbdır məni. Nağıla bənzəyir çölü, çəməni. Qayalar ovcunda tutub səməni. Sevgi ilə dolubdur göz yardımlıda. Xınalı daşlarda kəkliklər yatıb. Sükutdan qayanın qulağı batıb. Təbiət yamyaşıl bir ocaq çatıb. Alışır sinəmdə köz yardımlıda. Qədim dərgədizin ulu torpağı, İman işığı ilə dolu torpağı, Açıb yaxasını baxçası, bağı, Eşk ilə bir çiçək üz yardımlıda. Telli, telli bu dağların dağ hikməti var, Tanrı nəğməsidir axan bulaqlar, Baş qoyub sinəmə bir çiçək ağlar, Mənim həsrətimə döz yardımlıda, Mənim həsrətimə döz yardımlıda.